sevgili mehbubum benim, vetenimdir, vetenimdir, vetenim. Çok da hayal etme güç sahibi sen, ölçülüp biçilip başlanan biten, özü karar verir hayat şetrenci, sen cevap gedişin düşünenecen. Bu yuxu şirin yuxuydu. Elə şirin yuxuydu ki, yuxunun sahibi heç oyanmaq istəmirdi. Bu yuxu ibrətli yuxuydu. Elə ibrətli yuxuydu ki, yuxunun sahibi oyanan kimi dərhal qələm kağız götürmüşdü, yuxuda gördüklərini yazmışdı ki, unudulmasın. O yuxunu görən sıradan olan bir adam deyildi. Yuxunun sahibi Mirzə Ələkbər Sabir idi. Yuxusunda xoşbəxt olmuşdu. Görmüşdü ki, elə bir zaman çatıb ki, Şamaxı gözəlləşib, tərəqqi eləyib, olub dünyanın ən gözəl şəhərlərindən biri. Yuxusunda görürdü ki, Şamaxının tən mərkəzində böyük bir meydan, izdiham axışır ora. Soruşmuşdu ki, bu izdihamın səbəbi nədir? Demişdilər ki, bəs yubiley keçirdilir. Sevinmişdi. Soruşmuşdu ki, o yubiley Xaqani üçündü mü? Zülfüqar üçündü mü? O yubiley Həsən bəy Zərdabi üçündü mü? Seyid Əzim Şirvani üçündü mü? Dərhal ağzından vurmuşdular ki, sən nə danışırsan? Axı dedik ki, yubileydi. Yubiley elə bilə şey deyil ki, onu Xaqani üçün, Zülfüqar üçün, Seyid Əzim üçün, Həsən bəy Zərdabi üçün keçirsinlər. Mirzə Ələkbər Sabir əvvəli sevincli, sonu kədərli yuxusundan ayılınca bu misraları yazmışdı. Lal ol dedi, Zülfüqar kimdir? Xaqaniyi namıdar kimdir? Ya Seyyid Əzim kimdir oğlan? Bir şair idi, yazırdı hədyan. Hər elmi ufaq müəllim əsla, layiq olamaz bu feyzə illa. ...1911 il Mart ayının 9-unda bu şiir Molla Nəsrəddin jurnalında dərc edilmişdi. Mirzə Ələkbər Sabirin ürəyinin ağrısı ilə qələmə aldığı bu şiirin yazıldığı vaxtdan demirəm, dərc edildiyi gündən əsrdən də çox keçir. O şiirdə adı anılan Mirzə Ələkbər Sabirin sevinə-sevinə, bəlkə yuxusunda gördüyü təntənə Zülfüqar Şirvaninin xatirəsini anmaq üçün toplaşan insanların məclisidir düşündüyü günlərdən böyük zaman keçib və Zülfüqar Şirvani 13-cü yüzyılda olduğu böyüklüyündə yenə qalmaqdadır. Ancaq bir əsrdən də biraz qabaq, böyük Sabirin yuxusunda da, röyasından oyanınca da xəyal qırıqlığına uğradığı kimi biz də eyni kədərli hisslərlə yaşamaqdayıq. Zülfüqar Şirvani 13-cü yüzyıldakı möhtəşəmliyində yenə qalmaqdadır. Və biz də ona qarşı biganəliyimizdə əvvəlki dırnaqarası sədaqətimizlə dayanmaqdayıq. Zülfüqar Şirvani 7 əsrdən də biraz qabaq yaşayıb, köçünü sürüb gedib, millətinə, insanlara zəngin bir irs yadigar qoyub. Ancaq bugün Azərbaycan insanı onu nə dərəcədə tanıyır, tanımır. Zülfüqar Şirvani bugün Azərbaycan insanı ilə hələ danışmır. Bir əsrdən də biraz öncə Mirzə Ələkbər Sabir inanırdı ki, o böyük şairin yubiley təntənələrini keçirtmək lazımdır. İnanırdı ki, o şair gərək millətin dilində olsun, gözünün önündə olsun. Bir əsrdən də biraz artıq keçib, amma soyuqluğumuz yenə yerindədir. Yenə gerçəklik Mirzə Ələkbər Sabirin yuxusunda gördüyü kimidir.
Söz əhlinin çoxalmasıyla yeni söz demək mümkünsüz olsaydı, söz gözəli heç kəsə cəmal göstərməzdi. Bu sözləri 16-cı yüzyıldə dahi Məhəmməd Füzuli yazıb. 16-cı yüzyıla qədər də əsrlər boyu söz gözəli çox şairlərə cəmal göstərmişdi, onları ilhamlandırmışdı, yeni-yeni şeirlər yazmağa həvəsləndirmişdi. Və tarixin qəribə hikmətləri var. Zamanlar ötüb keçir, dünənlər içində yarananların bir çoxu qalır elə dünənlərdə, asta-asta unuduluşa məhkum kəsilir. Ancaq burada da tarixin, taliyin məntiqini sonacan anlamaq mümkün deyil. Bəzən elə gözəl əsərlər unuduluşa məhkum kəsilir ki, onların əslində yaşamaq haqqı var. Ancaq bəzən elə əsərlər, elə şeirlər diri qalır, yaşayır, dildə ağızda olur ki, tutuşduranda onu görürsən ki, keçmişdə qalan, sanki ədəbiyyatın, söz sərvətinin alt qatına çökmüş elə incilər var ki, bunlardan qat-qat üstündür. Amma bunlar kimi dildə ağızda deyil, göz önündə deyil, yeni nəslin insanları ilə həmsöhbət deyildir. Bu kitabın sahibi Zülfiqar Şirvanidir. Zülfiqar Şirvani 13-cü yüzyılda yaşayıb. 13-cü yüzyıldakı ən qüdrətli şairlərdən biri olub. Yalnız 13-cü yüzyılda da deyil, ondan sonraki əsrlərdə də Zülfiqar Şirvaninin böyüklüyü hər kəs tərəfindən etiraf edilib. Ancaq 20-ci yüzyıla qədər onun doğurduğu zəngin irsdən ortada olan tək-tək örnəklər idi. Bu kitabı bizə bir ingilis bağışlayıb 1934-cü ildə. 1934-cü ildə əslində heç də böyük bir tədqiqatçı deyil, sadəcə bibliograf olan Edward Edwards Britaniya muzeyindəki köhnə əlyazmaları araşdırırmış. Qarşısına bir əlyazma çıxır. Tarixinə baxır ki, 1345-ci ildə köçürülüb, demək 14-cü əsrin ortalarına yaxın dəyərli bir əlyazma sayılmalıdır. Başlayır əvvəlini oxumağa, ortasını oxumağa, axırını oxumağa. Məlum olur ki, bu Zülfiqar Şirvani adlı bir şairin divanıdır. İçərisində 20.000 beyt. 20.000 beyt artıq böyük bir sərvət deməkdir. 1934-cü ilə qədərsə əlimizdə Zülfiqar Şirvaninin vur tut 5-6 şeiri vardı, ayrı-ayrı təzkirələrə səpələnmişdilər. Birdən-birə belə bir xəzinə çıxır qarşıya. Və Edward Edwards da çox gözəl bir iş görür. Həmin 1345-ci ildə köçürülmüş əlyazmanı olduğu kimi faksimilə olaraq nəşr elətdirir. Yəni, katib necə köçürmüşdüsə, o cürə. Xəttə aydındır, rahat oxuna biləndir. 1934-cü ildə 20-ci əsr hələ təzə-təzə başlanırdı. Artıq 21-ci əsr asta-asta yaşa dolmaqdadır. Təbii ki, Edward Edwards'ın 1934-cü ildə nəşr etdirdiyi 20.000 beytlik Zülfiqar Şirvani divanının nüsxələri Bakıya da gəlib çatmışdı. Kitabxanalarımızda vardı. Əlimdəki bu nüsxəni mənə böyük alimimiz Turxan Gəncəyi hədiyyə eləmişdi. Yəni, çox insanda, çox araşdırıcıda vardı bu kitab. Aradan ötən bu uzun müddətdə Zülfiqar Şirvani üçün nə edirik? Ya daha dəqiq, Zülfiqar Şirvanini tanıtmaq, millətimizə tanıtmaq, dünyaya təqdim etmək üçün hansı işləri gördük? Təəssüf ki, təxminən heç nə etmədik. Əvvəllərinəcən, hələ Zülfiqar Şirvaninin bu iri həcmli divanına gəlib çatanacan əlimizdə bəhanə vardı ki, ortada şeirləri yoxdur, tək-tək nümunələr qalıb, ona görə onu yaxşı tanımırıq, yaradıcılığının dərinlərinə nüfuz eləyə bilmirik. 1934-cü ildən sonrasa qarşımızda 20.000 beytlik bir xəzinə vardı. Niyə girmədik içərisinə? Niyə bu xəzinənin içərisində Zülfiqar Şirvanini daha yaxından görməyə cəhd eləmədik? Bu yadigar divanı vərək-vərək çevirdikcə söz gözəlinin cəmal göstərib ilham bağışladığı Zülfiqar Şirvaninin hansı söz möcüzələri yaratdığına da şahid oluruq. Amma digər tərəfdən Zülfiqar Şirvaninin öz həyat yolu, taleyi bütün ayrıntıları ilə həm də bu şeirlərin içərisində gizlənib. Açaq bu divanı, Zülfiqar Şirvanimizi yaxından tanımağa çalışaq.
Bu kitap bir yoldu. Bizi 13. yüzyıla, Zülfikar Şirvani dünyasına aparan müstakim bir yol. Çoxdandır çöhrənə həsrətəm ey yar, sevincdən, şadlıqdan düşmüşəm kənar. Könlümü gözlərin vurğun kəstirib, gəl gör könüllə göz necə çarpışar. Bu misralar Zülfiqar Şirvaninin yadigarıdır və onun sıra-sıra bu cür məhəbbət duyğulu şeirləri var. Farsça yazıb, onları biz çevirmişik Azərbaycan dilinə. Amma gərək bugünəcən Zülfiqar Şirvaninin ana dilində olan ayrıca bir kitabı insanlarımızın qarşısında olaydı. Dilimizdə deyiş var, sözdən söz çıxarmaq. Adətən biz bunu mənfi çalarda işlədirik. Amma həmin ifadəni indiki halda Zülfiqar Şirvaniyə onun şeirlərinə münasibətdə elə birbaşa anlamında qavramaq istəyirəm. Sözdən söz çıxarmaq. Zülfiqar Şirvani sözün içərisindəki şəhdi, şəkəri sona qədər sıxıb çıxarmağı bacaran bir ustad olub. Amma bəzən bir şeirin, bir beytin, hətta bir misranın içərisində eyni bir kəlmənin məna çalarlarını elə ustalıqla idarə eləyib ki, sanki söz cildini dəyişib olub ayrı bir kəlmə. Amma söz həmin sözdür. Amma sözlər arasında Zülfiqar Şirvani bəlli bir kəlməni elə yerləşdirir ki, sanki o məkanda söz dönüb olur ayrı bir kəlmə. Zülfiqar Şirvani yalnız şeir, beyt, misralar içərisində məna gizlətməyin deyil, şeirlər içərisində neçə-neçə şeirlər gizlətməyin də mahir bilicisi olub. Onun elə şeirləri var ki, əvvəldən sonacan oxuyursan bir şeirdir, sondan əvvələcən oxumağa başlayırsan, yenə bütün mənası yerində, vəzni yerində olan tamam ayrı bir şeir. Şeirin beytlərində, misralarındakı ilk və son kəlmələri götürürsən, ayrıca köçürürsən, görürsən, tamam başqa bir şeir alındı. Vəzni ayrı, gözəlliyi başqa, təsiri digər. Yəni, yaradıcılığının bütün cazibədarlığından savayı Zülfiqar Şirvaniyə həm də söz göz bağlayıcılığı çox xas olan bir cəhət idi. Idi. 12. yüzyıl Azərbaycan ədəbiyyatının sıra-sıra böyük təmsilçiləri olub. Gəncədə Nizami ilə Məhsəti mərkəzdə idi və onların ətrafında onlarca dəyərli şairlər vardı. Bunları sadəcə söz olaraq demirik. Gəncədə yaşamış və nisbəsi Gəncə olan ən azı 40-a yaxın şairin əsərləri bugün ortalıqdadır.
12-ci əsrdə Şirvanda ədəbi həyat çığınam-çığınam qaynayırdı. Ortada Xaqani Şirvani kimi nəhəng vardı. Amma yanında Fələki Şirvani vardı. Amma yanında Qiyasəddin Şirvani, İzzəddin Şirvani vardı və neçə-neçə başqa Şirvanilər. Təbrizdə, Marağada, Xoyda, Beyləqanda bir-birindən qüvvətli qələm sahibləri yazıb yaradırdılar. 12-ci əsrdə Azərbaycanın dörd bucağında yaşamış, yazıb yaratmış şairlərin uzun bir siyahısı ortalıqdadır. Yalnız uzun siyahı deyil, əsərləri də əlimizdədir. Həm də yalnız bugün deyil, əsrlərdir ki, onları mütaliə eləmək imkanımız var. Hansı təzkirəni açırsan, o adlara rast gəlirsən, o yaradıcılıqlarla təmas qurmaq üçün imkan tapırsan. Çünki şeirlərindən seçmələr orada yer alıb. Ancaq 12-ci əsrdən sonra sanki birdən-birə sükut gəlir. 14-cü əsrdə sanki bulaqlar yenidən qaynamağa başlayır. Azərbaycanın dörd bucağında yenə söz fəvvarələri ucalmaqdadır. Nəyimi var, Nəsimi var, onların yanında neçə hürufi şair, 15-ci yüzyıl gəlir, 16-cı yüzyıl gəlir, bir-birindən qüvvətli səsi bütün yaxın orta şərq boyu yayılan şairlər. Bəs birdən-birə necə oldu ki, 13-cü əsrdə bunca sükut var? 13-cü yüzyıldan uzun zaman təbərrük bilib istinad etdiyimiz tək şair İzzəddin Həsənoğlu idi. Onun məşhur qəzəli. Ayırdı könlümü bir xoş, qəmər üz can fəza dilbər. Nə dilbər? Dilbəri şahid, nə şahid? Şahidi sərvər. Musiqi dolu bu misraları oxuyurduq və istər-istəməz bu təsəvvür yaranırdı ki, hər halda bu bişkin bir qələmin bəhrəsi olan şeirdi. Yəqin ki, Həsənoğlunun bundan əlavə sıra-sıra şeirləri olub, lakin əlimizdə ovucumuzda olan bircə bu şeir idi. Həmin şeirin içərisində belə bir misra da var. Həsənoğlu gələcək haqqında düşünür. Şaha, şiirin sözün qığlar Misirdə bir zaman kasid. Yəni, ehtiyat edir ki, elə bir zaman gələr ki, Misirdə sənin ana dilində türkçə yazdığın bu şiirlərin bir kasadlığı yaranar. Onun alıcısı olmaz, oxuyucusu olmaz. Demək, Həsənoğlunun tək Həsənoğlunun da deyil, onun kimi ana dilində türkçə yazan şairlər üçün böyük bir meydan varmış, oxucu meydanı varmış. Elə Misirin içərisində, hələ onda qalmış Azərbaycanın özünün içərisində ola. Bəs hanı o şeirlər, bəs hanı o şairlər? Açırıq təzkirələri, salnamələri, ədəbiyyat tarixlərini. Orada da 13-cü əsrdə yaşayıb yaradan şairlərimiz haqqında bilgilər yox kimidir. Amma birdən-birə ortada Zülfüqar Şirvani var. Zülfüqar Şirvani ki, təxminən həmin əsri əvvəldən sonacan yaşayıb. İndi də əlimizdə onun bunca iri həcmli bir divanı. Həmin divan Zülfüqar Şirvaninin şeirləri yalnız onun öz yaradıcılığını görmək baxımından deyil, 13-cü yüzyıldə ədəbiyyatımızın hansı gücü daşıdığını dərk eləmək nöqteyi nəzərindən də çox əhəmiyyətlidir. Və qaynaqlar onu da təsdiqləyir ki, 13-cü yüzyıldə şeirə, sənətə, şairə qoyulan qiymət də çox yüksəkdəymiş. Dövlətşah Səmərqəndi məşhur təzkirəsində belə bir xəbər verir. Şirvan vüzərasından Sədr Səyid Zülfüqar Şirvaniyə qəlbinə yatan bir qəsidəsinə görə 7 xarvar ipək bağışladı. 7 xarvar 50 batman deməkdir. Bir batman 8 kiloqramdır. Beləliklə 7 xarvar 2800 kiloqram ipək eləyir.
Təsəvvür eləyin, bircə şeirə görə bir şairə bunca böyük sərvət bağışlanır. Demək, bu yalnız o şairə qoyulan qiymət deyil, həm də sözə verilən dəyərdir. Demək, həm də o dövrün içərisində sözün yüksək mərtəbədə olmasının göstəricisidir. Bəs nədən o dövrün ədəbiyyatından bizə az örnəklər gəlib çatıb? Yaxşı, bunun 100 cür tarixi səbəblər var. İxtişaşlar, müharibələr, dağıntılar, yanğınlar, sellər, daşqınlar. Bunların hamısını qoyaq bir kənara. İtənlər itib, amma ortada olan Zülfüqar Şirvaninin divanı var. Tarixin divan tutduğu irs qalsın bir kənarda, o ayrı söhbətin mövzusudur. Amma tarixin hifz eləyib günümüzə çatdırdığı divan da var axı. Vərək-vərək çevirdikcə o divanın içərisindən Zülfüqar Şirvani necə görünür, 13-cü əsr necə görünür? Açaq divanın pəncərələrini, baxaq 13-cü yüzyılə, baxaq Zülfüqar Şirvaniyə. Seyid Qivaməddin Hüseyn İbn Sədrəddin Əli Şirvani. Köhnə qaynaqlar Zülfüqar Şirvanini bizə belə nişan verir. Əslini, kökünü, adını, soyunu. Hüseyn adıdır. Qivaməddin onun ləqəbidir. Amma şairlik təxəllüslərindən biri də elə Qivam olub. Bizim Qivam təxəllüsü ilə yazan ayrı bir şairimiz də var. Qivami Mütərrizi, Nizaminin qardaşı olduğu söylənən şair. Ancaq sonralar daha çox Zülfüqar kimi tanınacaq və əksər şeirlərini də Zülfüqar Şirvani kimi imzalayacaq şairimiz gənclik illərində hələ şeirlərində Qivam idi. Təxəllüslərindən biriydi bu. Adı Hüseyn, atasının adı Sədrəddin Əli, nisbəsi Şirvani. Bir əsrə yaxın yaşadığı ömrü boyunca Zülfüqar Şirvani çox səyahətlərdə oldu. Yaxın Orta Şərqi başdan başa gəzdi, dolaşdı. Çox olub ki, şairlər bir yerdə doğulsalar da, daha çox bağlı olduqları hansısa məkanın adını sonradan özlərinə nisbə götürmüşlər. Ancaq uzun yaradıcılıq yolu ərzində Zülfüqarın şairlik təxəllüsü bir neçə dəfə dəyişsə də, nisbəsi həmişə sabit olaraq qaldı. Şeirlərini elə Zülfüqar Şirvani deyərək imzaladı. Zülfüqar qılınc deməkdir və bu təxəllüsü də səbəbsiz götürməmişdi. Bu təxəllüsdə də onun taleyi vardı. Qılınc kimi sözü ona şöhrət gətirdi. Amma qılınc kimi sözünün ömrü boyu onu kəsdiyi də az olmadı. Ona görə də Zülfüqar kəlməsi bu maceralı taleyli şairimizə çox yaraşır.
Zülfikar Şirvani'nin həmin 1345-ci ildə köçürülmüş divanında 100 misralıq bir mənzumə də var. O mənzumiyə avtobiografiyada demək olar. Həmin şiirin içərisində Zülfikar Şirvani həyatını nəql edir, kimliyini anladır, haradan gəlib hara çatdığını, hara getdiyini oxucusuna bəyan edir. Zülfikar Şirvani haqqında təskirələrin yazdıqları da ortadadır. Dövlətşah Səmərqəndinin Təskirəti Şüərasında, Əmin Əhməd Razinin Həft İqlimində, Lütfəli bəy Azərin Təskirəyi Atəşqədəsində, Rızaqulu xan Hidayətin Məcmə-ül-Fusahasında, Şəmsəddin Sami bəyin Qamusül-Əlamında, Məhəmməd Əli Tərbiyyətin Danişməndani Azərbaycanında və digər təskirələrdə olan bilgiləri üst-üstə qalaqlayanda və həmin 100 misralıq şeiri də bunların yanına qoyanda Zülfiqar Şirvaninin bütöv portretini görmək mümkünləşir. Bütün qaynaqların soraqları əl-ələ tutanda və üstünə də özünün yazdığı 100 misralıq mənzumə cəmlənəndə ortaya çıxan ilk həqiqət ondan ibarətdir ki, Zülfiqar Şirvani 1190-cı ildə anadan olmuşdu, yəni 12-ci əsr bitəndə və 13-cü yüzyılı də demək olar ki, başdan sona can yaşadı. Yaradıcılığında da əsas üst tutduğu qəsidə idi. Yəni qəzəlləri də vardı, bir-birindən lətif rübailəri də az deyil. Amma ömrü uzunu daha çox saraylarla bağlı olduğundan qələmə aldıqlarının içərisində qəsidələr ağırlığı təşkil edir. Qəsidəçilikdə göstərdiyi söz hünərləri öz yerində, amma qəsidənin bir başqa üstünlüyü də var. Qəsidə həm də tarixi vəsiqə deməkdir. Onun hər hansı bir saray, hər hansı hökmdarla əlaqədar şeirinin içərisində hökmən zamanın möhrü var. Hər bir qəsidəsini açırsan, içərisindən 13-cü əsrin əks sədası gəlir. 13-cü yüzyıldan bizə həmin dövrün hadisələrini müfəssəl təsvir eləyən salnamələr də gəlib çatıb. Ancaq Zülfiqar Şirvaninin şeirləri sanki salnamələrin o xəbərlərinə bir illüstrasiya çevrilir və həmin salnamələrdəki məlumatlara elə bir ki, can verir, onları ətə qana doldurur. Yəni Zülfiqar Şirvaninin şeirləri ilə salnamələrin quru xəbərləri sanki insaniləşir, nəfəs qazanır və başlayır bizimlə həmsöhbət olmağa. Zülfiqar Şirvani şeirlərinin güzgüsündə təfərrüatlarını az bildiyimiz 13-cü əsrin mənzərələri bizim üçün necə aydınlaşır, bunu hələ saxlayaq bir qədər sonluya. Hələlik isə dönək bir daha Zülfiqar Şirvaninin həmin avtobiografik qəsidəsinə, həmin 100 misralıq mənzumiyə ki, öncə bizə Zülfiqar Şirvaninin özünü, kimliyini göstərir. Bu şeirin hər sətrindəki bilgi əvəzsiz dəyər daşıyır. Elə bircəsini deyim, hər kəs bilsin. Orta çağda Azərbaycan ziyalısına çox illilik xas idi. Ana dilindən savayı onlar ərəbcəni də, farsçanı da mükəmməl bilirdilər. Və bu, orta çağın ziyalı aləmi üçün elə adi bir iş sayılırdı. Orta çağda üç dilli şairlərimiz nə qədər desən, dörd dillilərimiz də var. Məsələn, Mirzə Nəsrullah Didə yaxud Bahar Şirvani dörd dildə yazırdılar. Bahar Şirvaninin bir üstünlüyü də vardı ki, o türkçə, ana dilində, farsça, ərəbcə yazırdı, amma eyni zamanda onun bizə fransızca şeirləri də gəlib çatıb. Ancaq orta çağda Zülfiqar Şirvanidən savayı 5 dildə, 6 dildə yazmış heç bir şairin adına rast gəlmirik. Bunu həmin mənzuməsində açıqca yazır ki, mən 6 dildə şeir və nəsr yazıram. Elə bircə bu məlumatın özü həm Zülfiqar Şirvanini daha yaxşı tanımaq, onun daha bir üstünlüyünü görmək üçün əhəmiyyətlidir. Amma digər tərəfdən də ədəbiyyat, ziyalılıq tariximizin qaranlıq bir tərəfinə işıq salmaqdadır.
O 100 misralıq qəsidənin içərisində Zülfüqar Şirvani daha nələr deyir? Zülfüqarı bizə daha necə tanıdır? Düşünürəm ki, zamanında Zülfüqar Şirvaninin tərcümə-i halını əks elətdirdiyi qəsidə təzkirəçilərin qarşısına çıxmış olsaydı, xoşbəxt olardılar. Çünki istənilən araşdırıcı üçün bu göydən düşmə bir fürsətdir. Ortaçağ şairlərində öz tərcümə-i hallarını bu cür dəqiqliklə və ayrıntılarıyla əks etdirdikləri şeirlər həddən ziyadə azdır. Ona görə də Zülfüqar Şirvaninin bu 50 beytlik qəsidəsinin hər misrası dəyərlidir. Burada ailəsi, əsli, kökü, şəcərəsi, nəsli haqqında da bilgilər verir. Belə məlum olur ki, çox adlı sanlı oturuşmuş bir nəslin övladıymış. Həm ata, həm ana tərəfdən köklə, əsillə, binayı qədimdən Şirvanlı olduqlarını təsdiqləyir. Bunu da yazır ki, ana babaları Xosrovlu və Sərir mülklərinin hakimləriymişlər. Məhz belə imkanlı, qollu budaqlı nəsillərin övladı olduğundan, uşaq vaxtlarından qayğısız böyümüşdü və onun mükəmməl təhsil alması üçün hər şərait yaradılmışdı. Hansı biliklərə yiyələndiyi, hansı elm sahələrinə dərindən vaqif olduğu haqqında da bu qəsidəsində Zülfüqar Şirvani bilgilər verir. Yazır ki, fiqh, yəni müsəlman hüququ, heyət, astronomiya, əhadis, yəni hədislər haqqında elm, cəzr və kəb, riyaziyyat, kvadrat, kök alma, lüğət, dilçilik, sərf, nəf, qrammatika, əruz, bəyan, ritorika. Yəni, bu elmlərin hər birində dərin biliklərə malik olduğunu yazır və konkretləşdirir. Deyir, bu elmlərə mən o qədər vaqifəm ki, qarşıma çıxacaq ikinci bir adam ola bilməz. Ancaq Zülfüqar Şirvaninin elə buradaca hansı biliklərə yiyələndiyi, hansı elmlərdə mahir olduğu haqqında verdiyi ayrı bir məlumat daha çox diqqət çəkir. Üçüncü yüzyıl o dövrdür ki, Azərbaycanda musiqişünaslıq da, musiqi də böyük tərəqqiyə başlayır. Yalnız Azərbaycan çərçivəsində də qalmır, dalğası geniş yayılır. 13-cü yüzyıldə, 14-15-ci əsrlərdə Azərbaycan yaxın orta şərqdə, musiqidə iradə, zöv, qəliblər diktə eləyən bir mərkəz idi. Səfiyyəddin Urməvi vardı ortada 13-cü yüzyılda. 13-cü yüzyılda meydanda Səfiyyəddin Urməvi kimi nəhəng vardı. Onun şərəfiyyəsi, kitab-ül ədvarı əl-əl gəzirdi. Musiqişünasların masaüstü kitabıydı. Üstündən bir qədər keçdi, Səfiyyəddin Urməvi ənənələrini davam etdirib, irəlilədən Əbdülqadir Marağayı meydana çıxdı. Gözəl musiqiçi, çalğıçı, xanəndə, bəstəkar, şair və onun Məqasidül Əlhanı, Kənzül Əlhanı Səfiyyəddin Urməvinin başladığı böyük xətti davam elətdirirdi. Amma sən demə, musiqişünaslıq tariximizin ayrı bir səmtinə də nəzər salmaq lazımmış. Orada Zülfüqar Şirvani parlayır. Zülfüqar Şirvaninin bu qəsidədə verdiyi bilgilər anladır ki, biz onun şəxsində yalnız böyük bir şairimizi tanımamalıyıq. Həm də bəstəkarmış, həm də müğənniymiş, həm də çalğıçıymış, həm də musiqi nəzəriyyəsinə kamil bələd olan böyük bir mütəxəssis imiş bu sahədə.
Qəsidəsinin musiqi bölməsinə çatınca Zülfüqar Şirvanı xəbər verir ki, mən xanəndə mütrib deyiləm, yəni avazla oxumuram. Amma lazım gələrsə, istənilən məclisdə istənilən xanəndəni oxumla, avazımla heyran qoya bilərəm, mat qoya bilərəm. Və ardınca keçir bilik nümayişinə. Necə göstərir muğama kamil bələdliyini? Başlayır bir-bir muğam şövbələrinin adını çəkməyə. Birindən digərinə necə keçdiyini izah eləyir. Həm də sadəcə bir ifaçı kimi yox. Onu da anladır ki, mən bu muğam şövbəsindən filan muğam şövbəsinə keçirkən filan yerdə özümün icad etdiyim, özümün bəstələdiyim təsnifi çalıram. Həm də buna diqqət yönəldir ki, mən bu muğam şöbəsindən o muğam şöbəsinə necə keçirəm, hansı sözləri ifa eləyirəm, təbii ki, öz sözlərini, hansı təsnifləri oxuyuram burada, yəni özünün bəstələdiyi təsnifləri. Zülfüqar Şirvani elə təfərrüatlara varır ki, anlayırsan. Başa düşürsən ki, bu sadə şair işi deyil, bu bir musiqi şunasın düşüncələrini, bildiklərini şeirlə ifadə etməsidir. Uzağa niyə gedirik? Divan burada, qəsidə burada. Varid olaq ayrı-ayrı misralara. Yazır ki, mən Nəva, Pişrov və Qəvəli öz qəzəllərimlə ifa eləyirəm. Yəni, başqa sözlə bunu da çatdırır ki, mənim muğam ifaçılığım başdan sonacan, əvvəlindən axırınacan yalnız öz bəhrəmdir. Yəni, yalnız avazla oxumağımla yox. O muğam şöbələrinin içərisində ifa etdiyim qəzəllər də öz qələmimdən çıxıb. Bu muğam şöbəsindən digər muğam şöbəsinə keçirkən rəng çalınırsa, onu da mən bəstələmişəm. Sonrakı muğam şöbəsindən digərinə adlayanda arada bir təsnif varsa, o təsnifin bəstəkçisi də özüməm, sözlərinin müəllifi də. Yəni, hər ifa başdan sona öz icadımdır. Bəli, şöbələri öz qəzəlləri ilə ifa etdiyini bəyan eləyəndən sonra digər şöbələrin adlarını çəkir. Deyir, mən bəsitdən səfirə öz bəstələdiyim rənglə keçirəm. Deyir, sonra çatıram cəradəyə, cəradədən keçirəm forudaşda, forudaşdan sonra yenə özümün yazdığım bir qəzəllə muğamı tamamlayıram. Yəni, Zülfüqar Şirvaninin bu qısa, amma peşəkar bilgilərinin aynasında biz unutduğumuz bir musiqi şunasımızın, musiqiçimizin çöhrəsini görürük. Yəni, orta əsrlərdəki Azərbaycan musiqisindən, Azərbaycan musiqi şunaslığından bəhs eləyəndə, biraz da geniş götürərək yaxın və orta şərqdə, müsəlman aləmində muğamın yayılmasından, muğamın inkişafından, muğam şunaslıqdan danışanda, gərək Səfiyyəddin Nurməvilərin, Əbdülqadir Marağayilərin yanında, Zülfüqar Şirvaninin də adı hökmən çəkilə. Buna elə yazdıqları da aydınca sübutdur ki, Zülfüqar Şirvaninin tam haqqı var. Zülfüqar Şirvaninin bu qəsidədə çatdırdığı xəbərlərdən o da anlaşılır ki, nə ilə məşğul olsa, hansı elm sahəsinə üst tutsa, ora bütün qəlbini verirmiş və çalışırmış ki, bu sahədə ondan yaxşısı olmasın. Məsələn, qoşduğu mahnılardan, təsniflərdən bəhs eləyəndə deyir ki, gərək bəstəçilik elmini öyrənmək istəyənlər gəlib mənim bu yazdıqlarımdan nümunə götürsünlər. Yazır ki, at çapmaqda, ox atmaqda mənim tayin bərabərim yoxdur. Xəttatlıqdan bəhs eləyir, hüsn-i xəttə usta olduğunu çatdırır, amma eyni anda bizi xəttatlığın bir ayrı səmtinə də yönəldir. Zudnevislik, yəni tez yazmaq. İş ondadır ki, xəttatlıq səbr tələb eləyən bir sənətdir. Oturursan, bəzən bir əlyazmanı köçürmək üçün aylarla onun üzərində işləyirsən. Amma bir də var ki, sifarişlər olur, yaxud sənin özünə lazımdır ki, hansısa bir əlyazmanı tez köçürəsən və qaytarasan əslini sahibinə. Deyir ki, mən Şahnaməni, yəni Firdosinin o məşhur epopeyasını, o epopeya ki, 60 min beytdən ibarətdir. 60 min beyt, 120 min misra. Təsdiq edir ki, mən o 60 min beyti nəsx xətti ilə bir aya köçürə bilərəm.
Bilenler bilir, xəttatlıqdan baş çıxaranlar anlayır ki, bu qeyri-adi bir qabiliyyət deməkdir. Ayrı bir məlumat da verir Zülfüqar Şirvani. Deyir, mən nərd oynamağı yaxşı bacarmıram, amma şətrəncdə, şahmatda mahirəm. 12-ci yüzyılın məşhur Səlcuq tarixçisi Əbubəkir Ravəndinin Rahat-ı Sudur və Ayət-i Surur, Könüllərin Rahatlığı və Sevinçlərin Əlaməti adlı bir əsəri var. Həmin tarix əsərin sonuna Ravəndi Hökümdarların Əyləncələri adlı bir bölmə də artırıb. Orada nərddən, şahmatdan da bəhs eləyir. Hökümdarlara məsləhət bilir ki, nərdə çox da yaxın olmayın, başqaları ilə nərtaxta arxasında oturmayın, amma şətrənci nə qədər oynasanız olar, şahmatda, şətrəncdə həmişə fayda var. Və niyəsini, niyə nərddən uzaq olub şahmata yaxın olmanın səbəbini də anladır. Deyir birisi ilə, məsələn, səndən nüfuzca da, yaşca da, vəzifəcə də xeyli aşağıda olan, sənin tabiçiliyində olan bir adamla başlayarsan nərd oynamağa. Nərd də oyundur. Sən çalışarsan ki, əlbəttə, ağıl işlədəsən, hesablama aparasan ki, udasan oyunu və doğrudan da udarsan. Amma həmin adam səni cırnadar. Deyər ki, sənə zər verdi uddun. Sənin o ağıl işlətməyini, irəlcədən hesablayaraq elə qurmağını ki, qələbə səninlə olsun, heçə indirər. Yaxud səndən qat-qat zəif olan oyunçuya zər verər, əli gətirər, udar səni və deyər ki, mən səni səndən daha ağıllı olduğuma görə, səndən daha üstün olduğuma görə uddum. Yəni, bunun zər hesabına baş verdiyini çəkər arxa tərəfə, özünü səndən üstün göstərər. Şahmatda isə hər şey sənin iradəndən, ağlından, qabiliyyətindən asılıdır. Qarşındakı rəqibdən nə qədər ağıllısansa, oyununu nə qədər tədbirli qurursansa, gedişlərini sonraki neçə gedişi də nəzərə alaraq irəlləyirsənsə, əlbəttə qələbə səninlə olacaq və heç kim də sənə irad tuta bilməyəcək ki, bəxtin gətirdi uddun. Yəni, Zülfüqar Şirvaninin də mən nərdi çox yaxşı bilmirəm, nərdə çox da yaxın deyiləm, amma şətrənci sevirəm, şahmatı yaxşı bacarıram sözlərində də bu həqiqətə işarə var. Ömür şətrəncində başlarıq bizlər. Mənsubələr qurar qəzab-ı qədər. Gah qaldırar vəzir mərtəbəsinə, gah da taxtdan salıb heçə döndərər. Vətənimdir, vətənim.